Əziz virtual oxucular, mənim Etiva Nuranə bugün sizə Şah İsmail Xətainin dəhnamə poeması haqqında məlumat verəcəm. Dəhnamə o məktub deməkdir. Maraqlı məzmunu və yüksək bədii keyfiyyəti ilə bu mövzuda yazılan digər əsərlərdən xeyli fərqlənir. Əsərin elə ilk səhifələrindən onun hansı mövzuda yazıldığını müəyyənləşdirmək mümkündür. Dəhnamədə tərənnüm olunan eşqi bir mənalı qiymətləndirmək mümkün deyildir. Öncə xatırlanmalıdır ki, əsərdə təsvir olunan sevgili məşuqa pəridir. Ona xidmət edənlərin əksəriyyəti pəri, qılman və hurilərdir. Bu təsvir olunan eşqə əsatirə rəng atır. Əsərdəki bir sıra təsvirlər eşqə fərqli baxımdan yanaşıldığını təsdiq edir. Poemada insan obrazları ilə yanaşı, rəmzi obrazlarda səba, huş, ah, göz yaşı yaradılmışdır. İnsan obrazlarından diqqəti daha çox çəkən aşiq və məşuqdur. Əsərin qəhrəmanının, gənc oğlanın nə qədər ki eşq haqqında təsəvvürü yoxdur, o rahat, sakit ömür sürür və gündəlik işi ilə məşğul olur. Yuxuda gördüyü qıza aşiq olan bu gəncin həyatı birdən-birə büsbütün dəyişir. İndi o eşqin əzab əziyyətindən şikayətlənir, gecə və gündüz ah nalə edir. Yar zülfü tək göynüm qarardı, yar ağzı kimi yerim darardı, qanlar yuduram yüzündən ayrı, bimar tənəm gözündən ayrı. Poemada aşiqin mənəvi aləminin his və düşüncələrinin təsvirinə geniş yer verilmişdir. Əsəri mütaliə etdikcə, məşuqa obrazın xarakteri, başqalarına münasibəti barədə aydın təsəvvür yaranır. Şair onun zahiri gözəlliyinin təsvirinə daha çox diqqət yetirmiş, qüsursuz olduğunu bədii dilin imkanlarından məharətlə istifadə edərək diqqətə çatdırmışdır. Gül yüzü qızarmış infialından, bənövşə yerə baxır məlaldan, nərgislər önündə cam tutmuş, bülbüllər oxur nizam tutmuş. Poemadakı bağban obrazı xeyrxahlığı ilə diqqəti cəlb edir, oxucunu düşündürür və yadda qalır. Rəmzi obrazlar səba, huş, ah və gözyaşı elçi qasid vəzifəsini yerinə yetirir. Aşiqə yardımcı olmaları, xeyrxah əməlləri onları birləşdirsə də fərqli xüsusiyyətləri də vardır.